Bir axşam rastlaşdıq səninlə yenə. Sanki aramızda olmuyub heç nə. Elə bil heç tanış gəlmədim sənə. Gözümə baxanda utanmadım mı? Bir anlıq keçmişə dönüb utandım. Ağladım içimdə, gülüb utandım. Mən sənin yerinə ölüb utandım. Önümə çıxanda utanmadım mı? Kimə güvənmişəm? Kimə arxalanmışam? Məni sevdiyini kimə danmısan? Eşitdim biri ilə nişanlanmısan? Üzüyü taxanda utanmadım mı? Niyə mən oldum sevgi qurbanı? Niyə mən oldum sevgi qurbanı? Hanı sədaqətin, hanı vicdanın? Nişanlın dediyin həmən insanın əlini sıxanda utanmadın mı?